Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bu gün sizə Xırdalanda Xəznə restoranı yaxınlığında belə bir iki mərtəbəli, dörd otağlı, tam təminli həyət evi çəkib təqdim etməyə gəlmişik. Hal-hazırda evimizin söydən görünüşünü çəkdik, sizə təqdim elədik. Gördüyünüz yoldur, mərkəzi yoldur, 119 nömrəli marşrut. Burdan keçir. Yaxınlığında bütün yaşayış obyektləri yerləşir. Almarket, Oba Market, daxili otağımızın həyətinə, bura evimizin həyətidir. Belə bir oturub durmağa həyəti var. Kombi aparatı gördünüz kimi quraşdırılıb. Evin çöldən görünüşünü çəkib təqdim etdim. Çox gözəl səliqəli evdir. Daxili otağımızın içərisinə doğru, bura evimizin dəhlizidir. Dəhlizdən sağ tərəfdə evimizin mətbəxi. Mətbəx mebeli yeni quraşdırılıb. Mətbəx mebeli qalacaq, götürülməyəcək. Evdə kombidir, mətbəx me블idir. Bunlar götürülməyəcək, bəri başdan deyim beləsiz. Burda solda yerləşir evimizin qonaq otağı, belə bir işıqlı, geniş qonaq otağı var. Səliqəli evdir. Qiymət də münasib qiymətdir. Burda yerləşir birinci mərtəbədə olan hamam tualet aksesuarları quraşdırılıb. 1-ci mərtəbə ilə tanış olduq, indi qalxan evimizin 2-ci mərtəbəsinə, 2-ci mərtəbəni tanış edim sizə. Evdə internet də mövcuddur, Wi-Fi çəkilib. Hal-hazırda evimizin 2-ci mərtəbəsindəyik. 2-ci mərtəbədə olan evimizin hamam-tualetidir. Burada lüks aksesuarlar quraşdırılıb. Hər iki mərtəbənin hamam-tualetində aksesuarlar quraşdırılıb. 2-ci mərtəbədə olan evimizin otaqlarından biridir. Bu otaqlarda radiatorlar da quraşdırılıb. Evimiz yəni istiliklə təchiz olunub. Burada yerləşir evimizin ikinci mərtəbədə olan ikinci otağı. Burada yerləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Evimizin start qiyməti 67.000 manatdır. Real müştəriyə təbii ki, endirim olunacaq. Yerləşdirir yer. Bir də təkrarlayıram. Xırdalanda Xəzinə restoranı yaxınlığında yerləşir. 119 nömrəli marşrut evin qarşısından keçir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələcək çəkilişdə satılmasında yardımçı olaram. Hələlik bu qədər. Sağ olun, var olun.